Salam, axşamınız xeyir bacılar və qardaşlar. Hər birinizi salamlayıram. Biz Markın müjdəsinin ikinci fəslini bitirdik və istəyirəm üçüncü fəsildən sizinlə birlikdə oxuyaq. Burada belə yazır. İsa yenə də sinaqoqa girdi. Orada əli qurumuş bir adam var idi. Bəzi adamlar İsa'nı ittiham etmək məqsədi ilə ona göz qoyurdular ki, görsünlər bu adama şənbə günü şəfa verəcək ya yox. İsa əli qurumuş adama dedi, qabağa çıx. Sonra İsa onlara dedi, hansına icazə var? Şənbə günü yaxşılıq yoxsa pislik etməyə? Kiminsə canını xilas etməyə, yoxsa onu öldürməyə? Onlarsa susurdular. İsa ətrafındakılara baxdı və onların inadkar ürəkli olduqlarına görə kədərlənib, o adama dedi, əlini uzat. O əlini uzatdı və əli əvvəlki halına qayıtdı. Fariseylər çıxıb İsa'nı necə məhv etmək barədə Hirodçularla məsləhətləşdilər. İsa şagirdləri ilə birgə gölün bir tərəfinə çəkildi. Onun ardınca isə Qalileyadan böyük bir izdiham gəldi. İsa'nın etdiklərini eşidəndə onun yanına Yahudiyadan, Yerusəlimdən, İordan çayının o biri tayından, Sur və Sidon bölgəsindən çoxlu adam gəldi. İsa izdiham onu sıxışdırmasın deyə şagirdlərindən xahiş etdi ki, onun üçün bir qayıq hazırlasınlar. Çünki o çox adama şəfa vermişdi. Buna görə bütün xəstələr ona toxunmaq üçün can atırdılar. Natəmiz ruhlar İsa'nı görəndə önündə yerə sərilib ucadan bağırırdılar. Sən Allahın oğlusan. Lakin İsa onlara qadağan etdi ki, onun kim olduğunu deməsinlər. İsa dağa çıxaraq özü istədiyi adamları yanına çağırdı və onlar yanına gəldilər. İsa 12 nəfəri həvari adlandıraraq təyin etdi ki, bu adamlar onun yanında olsun. Həm də onları vəz etməyə göndərsin. Həmçinin cinləri qovmaq səlahiyyətinə də malik olsunlar. Beləliklə İsa bu 12 nəfəri təyin etdi. Peter adlandırdığı Şimon, Beni Rageş, yəni İldırım oğulları adlandırdıqları Zavday oğlu Yaqub və Yaqubun qardaşı Yəhya, Andrey, Filip, Bartalmay, Matta, Thomas, Halfay oğlu Yaqub, Tadday, Kənançı Şimon və İsa'ya xəyanət edəcək Yahuda İskaryot. Sonra İsa evə getdi. Yenə də izdiham yığıldığına görə onlar yeməyə belə imkan tapa bilmədilər. İsa'nın ailə üzvləri bu barədə eşidəndə onu aparmağa gəldilər. Çünki fikirləşirdilər ki, o ağlını itirib. Yerusəlimdən gələn ilahiyyatçı
Şeriatçılar isə deyirdilər: O, Baal Zevula tutulub, cinlərin başçısının gücü ilə cinləri qovur. İsa ilahiyyatçıları yanına çağırıb, onlarla bu barədə məsələlərlə danışdı. Şeytan şeytanı necə qova bilər? Əgər bir padşahlıq öz daxilindən bölünübsə, bu çox davam gətirməz. Əgər bir ev öz daxilindən bölünübsə, bu çox davam gətirməz. Şeytan da özünə qarşı qalxıb, özü özünə bölünübsə, bu da davam gətirməz. Yalnız onun axırı çatar. Heç kim güclü adamın evinə girib əvvəlcə onun əl-qolunu bağlamadan malını qarət edə bilməz. Gərək o adamın əvvəlcə əl-qolunu bağlasın, sonra isə evini qarət etsin. Sizə doğrusunu deyirəm. Bütün günahlar və nə qədər küfür söylənərsə, bəşər övladlarına bağışlanacaq. Lakin kim müqəddəs ruha küfür edərsə, o heç vaxt bağışlanmayacaq və günahı boynunda əbədi olaraq qalacaq. İsa bunu ondan natəmiz ruh var dediklərinə görə onlara söylədi. İsa'nın anası və qardaşları gəldi. Onlar bayırda durmuşdular və İsa'nın yanına xəbər göndərib onu çağırdılar. Bir kütlə adam İsa'nın ətrafında oturmuşdu. Ona xəbər verdilər: Budur, ana və bacı qardaşların bayırda dayanıb səni gözləyirlər. İsa onlara cavab verdi: Mənim anam və qardaşlarım kimdir? Sonra ətrafında oturanlara baxaraq dedi: Mənim anam və qardaşlarım bunlardır. Çünki kim Allahın iradəsini yerinə yetirərsə, mənim qardaşım, bacım və anam da odur. Bəli, dəyərli qardaşlarım və bacılarım, biz 3-cü fəsli də oxuduq. Sabah çalışacağam ki, 4-cü fəsildən də müəyyən ayələri sizinlə bölüşüm. İnanıram ki, bu ayələr sizə toxunar və sizin üçün faydalı olar. Hər şeyə görə minnətdaram və kanalıma abunə olun. Abunə olun ki, davamlı videolarımız gəlsin və insanlar da bundan faydalansınlar.